Hello children. Salam uşaqlar. Bugünkü dərsimiz yeni 7-dən, bölmə 1, dərs 9. Səhifə yalnızsa 22-dir. Digər videomuzda isə səhifə 23-ü də qoyacağıq. Səhifə 23-ün izahını qoyacağıq. Ənində e, gəlin başlayaq. Birinci tapşırığımızda ya bu ikisindən birini seçməliyik. Gəlin başlayaq. Many students in Bangladesh couldn't attend school because of floods. Bağladığı təkcə çoxlu uşaqlar məktəb davam etdirə bilmir. Çünki daşqınlar var. Yəni etdirə bilməməyin səbəbi daşqındır. İndi şəkil 1-ci də. Students in Brooklyn Forest School can take nap during school hours. Dəyər e, Brooklynin azad məktəbində tələbələr məktəb vaxtı yata bilərlər. E, məktəb vaxtı yata bilərlər, take qoyuruq çünki e, biz dərsimizdə də T kənarıfi keçmişi öyrənmə şəklində. Nəsə ikinci də All of the travels felt exhausted after a very long trip of the mantis. Dərsə hazırlıq uzun dağ a səyahətdən sonra öz dənnəcəsidənəngisəcəllər yoxsa yorğun, tükənmiş təbii ki, cavımız exhausted tükəlmmiş olacaq. İndi isə 3-cüdə what have you thinking real it is? buna cavab eləyici bir görüntüdür. Yəni təbii ki, donduruzu bir görüntü ola bilməz. I would like to visit to e, this place one day. Mən bir gün bu yerə getmək istəyirəm. 4-cüdə isə I cannot believe that I I cannot believe there are cave schools in the world. Dem məndə dünyadaca mağara məktəblərin inana bilmirəm. İnana bilmirsən necədir? Bu inanılmazdır. That is incredible. Bu inanılmazdır. The riders məmnun sevinmiş ola bilməz. 5-ci də isə the sound was so loud and terrifying. Vivə real escape possess çox pəşəyidir. Yəni cidan gəlirdi və qorxuluydu. Biz e, çox həqiqətən qorxmuşduq, özümüzü qorxunç hiss edirdik. Bu tapşırığımız bu qədər. İndi isə ikinci tapşırığımıza keçirik. İkinci tapşırığımızda nöqtələrin yerinə -a aid ya da -ing, -ing ilə, e, ilə bitən sifətləri qoyacağıq. Biz burada bir qaydanı yaddımıza saxmalıyıq e, ki, -id ilə bitənlər insanlara, -ing ilə bitənlər cansızlara aiddir. Gəlin başlayaq. Being uh, the Layla was so excited to see her best friend again after 11 years. Uh, Leila omitted. Əvvəl gördüyü dostunu yenidən gördüyünə görə çox sevinmişdir, sevincli idi. İndi isə 1-ciyə baxaq. Burada cavablar verilib uşaqlar. 3-cü artıq siz evə 23-ün birinci tapşırığın cavabıdır. Birincidə Don't wear that mask to the party. Deyil, partiyə bu maskanı gəlməyən taxma. You look frightening, sən qorxunc görünürsən. İkincidə isə the devil's nothing interesting about e, that show they oşada həcmlə maraqlı deyildi. Əyləncəli bir şey yox idi. We all were so bored. Bizim hamımız çox sıxılmışdı. Besides, I couldn't hear the speaker and felt annoyed because the children were, were very loud. Deyirəm, anaşanı, yəni natiqə ilə bilmirdim və özümü zəhər tökən, yəni zəhər tökürdüy istədirdim, bezdirici dedim. Çünki uşaqlar bəkdən danışdılar. İndi isə 4-cüyə keçirik. Can you please explain this question again? Sə zəhmət olmasa bu sualı yenidən açıqlaya bilərsən, izahını verə bilərsən? It is very confusing, çünki bu çox çaşdırıcı sualdır. 5-ci də isə Trisha could finally feel relaxed because she started to read with Mr. Oka. Deməli, nəhayət Tiri e, Trisha özünə nəhayət e, rahat hiss etdi, rahatlancı hiss etdi çünki o Mr. Forkey-də oxumaga başlamışdı. Bugünkü dərsimizdə bu qədər. Digər dərsimizdə biz sizinlə səhifə 23-ün <laughs> səhifəsində. Sağ olun şagirdlər.